Hamid Qalam. Bugün ikinci çalışmaya başlayaq. Tutaq ki, hər hansı bir otağımız var və bu otağa kitab rəfi yerləşdirməyə çalışırıq. Rəfin ölçüləri A və F ölçülərindədir. Qapının ölçüləri isə X, Y ölçülərindədir. Və bizdən tələb olunur ki, elə bir proqram tərtib edək ki, həmin proqram bu ölçüləri müqayisə etməklə rəfin qapıdan keçib keçməyəcəyini müəyyənləşdirmiş olsun. Belə ki, əslində ilk baxışdan bu proqram gülməli görünə bilər, lakin əslində belə çalışmalar sırf proqram yazma vərdişlərini artırmaq üçün nəzərdə tutulmuş çalışmalardır. Tutaq ki, bizim otağımız belə bir otaq verilib və burada bir kitab rəfimiz var. Hər hansı bir rəfimiz var. Qapının ölçüləri X, Y ölçülərindədir. Rəfin ölçüləri isə A və F ölçülərindədir. Bunun üçün biz nə etməliyik? Əvvəlcə istifadəçidən ölçüləri götürməliyik. Yəni bunlar bir sətirdə götürülməlidir. Daha sonra həmin ölçüləri qapının ölçüləri ilə müqayisə etməliyik və ya əksinə qapının ölçülərini rəfin ölçüləri ilə müqayisə edə bilərik. Əgər qapının ölçüləri rəfin ölçülərindən hər hansı ikisindən böyükdürsə, onda rəf qapıdan keçəcəkdir. Yəni belə bir proqram tərtib edə bilərik. Əvvəlcə proqramı işə salaq. Burada mən şriftin ölçüsünü artırmışam. Şriftin ölçüsünü artırmaq üçün Options'dan artıra bilərsiniz. Yəni buradan size dəyişə bilərsiniz və daha böyük şrift əldə edə bilərsiniz. Ctrl-N vururam. Əvvəlcə dəyişənləri daxil edirəm. Yəni A, B, F, X, Y bərabərdir. Input ilə alıram. Təsdiqləşən yazıram. Bu bir qədər oxunaqlığı artırmaq üçün nəzərdə tutulmuşdur. Daha sonra nöqtə split yazıram. Əslində bu sətir necə oxunur? Yəni proqram bunu necə başa düşür? Əvvəlcə daxil edirik biz hər hansı bir 5 dənə məsələn rəqəm daxil edirəm. Həmin rəqəmləri ayırır və hər birini A, B, F, X, Y-ə bərabər hesab edilmiş olur. Sonra bunları integer tipə çevirməliyik. A, B bərabərdir integer B, F bərabərdir integer F, X bərabərdir integer X, Y bərabərdir integer Y. Proqramı əvvəlcə yadda saxlayaq. Məsələn, daxil edirəm 5 dənə rəqəm. A-nı yoxlayaq. A 4-ə bərabərdir. B 7-yə, F, X, Y. Gördüyünüz kimi hər biri öz qiymətini almış oldu. Daha sonra bu qiymətləri müqayisə etməliyik. Bunun üçün if. Burada yazıram. Məsələn, qapının ölçülərini müqayisə edəcəm. X əgər böyükdür A-dan və eyni zamanda Y böyükdür B-dən olarsa və ya əksinə X böyükdür B-dən və eyni zamanda Y böyükdür A-dan olarsa, onda print yes. Elif yenə X böyükdür A-dan olarsa və eyni zamanda Y böyükdür C-dən olarsa və ya X böyükdür C-dən və eyni zamanda Y böyükdür A-dan olarsa print yes. Elif X böyükdür B-dən olarsa X böyükdür B-dən olarsa və eyni zamanda Y böyükdür C-dən olarsa və ya X böyükdür C-dən olarsa və eyni zamanda Y böyükdür B-dən olarsa print yes. Else print no. Proqramı işə salaq. Məsələn, ölçüləri daxil edirəm. No nəticəsini ekrana verdi.
İndi yeni ölçülər daxil edək. Yes nəticəsini ekrana vermiş oldu. Daha sonra nə edə bilərik? Gördüyünüz kimi hər dəfə proqramdan çıxırıq və yenidən ölçülər daxil edirik. Bunun da qarşısını bu cür ala bilərik. True. Və bunları bir tab işarəsi sağa sürüşdürürük. Məsələn, ölçülər daxil edirəm. Nəticəni verir. Yeni ölçülər daxil edirəm, nəticələr verir. İndikə proqramdan çıxa bilmirəm. Proqramdan çıxmağı da müəyyən etmək olar. Məsələn, burada yaza bilərəm ki, əgər yazaq A eyniliklə bərabərdir. Məsələn, E və eyni zamanda B eyniliklə bərabərdir. X və eyni zamanda F eyniliklə bərabərdir. I və eyni zamanda X eyniliklə bərabərdir. T və eyni zamanda Y eyniliklə bərabərdir. Məsələn, nida işarəsi olarsa FS.E. Burada FS modulu daxil etməliyik. Bu modul, yəni modullar haqqında növbəti videolarda məlumat veriləcək. Import FS. Daha sonra buraya yazırıq. Proqramı işə salaq. Məsələn, ölçülər daxil edirəm. İndi proqramdan çıxıram. Gördüyünüz kimi proqramdan çıxmış oldu. Yəni proqramı sonlandırmış oldu. Daha sonra nə edə bilərik? Məsələn, tutaq ki, rəqəmləri daxil edən zaman 5 dənə deyil, məsələn 1 dənə rəqəm daxil edə bilərəm. Bu zaman proqram bizə səhv verir ki, 1 dənə rəqəm daxil edilib və burada value error adlı xəta çıxmış olur. Bu xətanın da qarşısını almaq olar. Bunun üçün nə edirik? Buraya yazırıq try. Daha sonra bunları bir tab işarəsi qədər sağa sürüşdürürük. Daha sonra yazırıq reset value error və print you have to five numbers. Don't forget to use spaces between them. Proqramı işə salaq. Məsələn, 4 dənə rəqəm daxil edirəm. Gördüyünüz kimi artıq xəta vermədi və ekrana belə bir nəticə çıxardı ki, 5 rəqəm daxil etməlisən. Proqramdan çıxaq. Bugünkü çalışmamız bu qədər. Yəni burada istifadəçiyə bir məlumat da verə bilərik. Type exit to exit. Yəni bu istifadəçi daha işıqlı olur ki, çıxmaq üçün nə etmək lazımdır. Bugünlük bu qədər. Yəni əvvəldən də qeyd etdiyim kimi bu çalışmalar yalnız vərdiş yaratmaq üçün nəzərdə tutulmuş çalışmalardır. Növbəti videoları izləməyi unutmayın. Sağ olun.